Sumqayıt şəhər 28 nömrəli tam orta məktəbdə şəhid Anar Rızayevin xatirəsinə həsr olunmuş anım mərasimi keçirildi. Tədbiri giriş sözü ilə açan sözü gedən məktəbin direktoru Mehdi Ağayev, Azərbaycanın 7 nəfər xüsusi təyinatlı kəşfiyyatçılarından biri olan Anar Rızayevin keçdiyi şərəfli yol barədə ətraflı məlumat verdi. Gənclərin milli mənlik şüurunun inkişaf etdirilməsi, onlarda vətənpərvərlik ruhunun artırılması istiqamətində təbliğat xarakterli bu kimi tədbirlərin keçirilməsi, maarifləndirmə işlərinin aparılmasının mühüm əhəmiyyət kəsb etdiyini qeyd etdi. Kəşfiyyat qrupunun rəhbəri olmuş Polkovnik Xətai Baxışov çıxış edərək bildirdi ki, 1997-ci ilin aprelin 7-sində 8 nəfərdən ibarət Azərbaycan kəşfiyyatçısı cəbhənin Füzuli rayonu istiqamətində döyüşlərdə iştirak ediblər. Döyüşçülər erməni mühasirəsinə düşsə də təslim olmayıblar. Kəşfiyyatçılarımız düşmənin xeyli canlı qüvvəsini məhv edir. Güllələri qurtardıqda düşmənin əlinə keçməmək üçün özlərini qumbara ilə partladırlar. 8 nəfər heyətdən ibarət olan qrupun 7 üzvü şəhid olur. Onlardan biri Aqil Əhmədov ağır yaralanaraq xursuz vəziyyətdə əsir düşür. Millət vəkili Adil Əliyev vurguladı ki, Qarabağın işğal altında olması ölkənin bütün əhalisinə bu və ya digər dərəcədə toxunan hər bir azərbaycanlını narahat edən bir problem olmaqla yanaşı, onun azad edilməsi vətəndaşların vahid məqsəd uğrunda milli birliyinə nail olunmasında vacib faktor kimi çıxış edir. Bu baxımdan gənclərdə vətənpərvərlik və dövlətçilik hisslərinin gücləndirilməsində Qarabağın azadlığı uğrunda mübarizəyə mühüm yer ayrılmalıdır. Millət vəkili Gənirə Paşayeva çıxışında qeyd etdi ki, bu şəhidlər nəinki vətən üçün canından keçməyə hazır olublar, eyni zamanda əsir düşməklə dövlətin adına xələl gələr deyə özlərini partladıblar. Bu insanlar haqqında geniş təbliğat aparılmalıdır. Çünki bu bizim mənəvi borcumuz olmaqla yanaşı, həm də bu qəhrəman oğullardan öyrənməli çox şey var. Vurğulandı ki, şəhid qardaşımızla bağlı universitetlərdə məktəblərdə anım tədbirləri keçirilməlidir və biz onları daim xatırlamalıyıq. Kəşfiyyat qrupunun sağ qalan üzvü Aqil Əhmədov isə tədbir iştirakçılarına təşəkkür edib və vətən sevgisinin hər şeydən üstün olduğunu diqqətə çatdırıb. Sonra şəhidin anası çıxış edərək onlara göstərilən diqqət və qayğıya görə öz minnətdarlığını bildirdi. Tədbirdə məktəblərin ifasında vətənpərvərlik mövzusunda ədəbi bədii kompozisiya nümayiş olundu. Mehriban, o qədər belə dost canlı evladı idi ki, o dostları gedəndə onlar deyiblər ki, sən getmə, sən qal deyib, yox, mənim dostlarım gedirsə, mən də getməliyəm. Çox dost canlı uşaq idi. Gülü Əliquliyeva, Elvrus İsmayılov, Dünya TV.